Şükür tapdım sizə, salam mələkim. Can, can, bu nə gündür, bu nə vəziyyətdir? Səhərdən axtarıram, ürəyim ağrıyır mənim. Nə günə çıxmısınız? Ağa, xoş gəlirsən, ay ağa, xoş gəlirsən. Sağ ol, sağ ol, sağ ol. Ay ağa mizdə, sən nə yaxşı gəlib bura çıxırsan? Adı heç nə bu CNN-in xəbərlərində eşitdim. CNN-in xəbərlərində eşitdim ki, bu hadisə baş verib. Hönkür-hönkür ağrıyıram, ürəyim ağrıyır, ürəyim. Siz də mənim qardaşımsınız, dostlarımsınız da. İnan bu Ramazan ayını mən bir dənə toya gedirəm. Nə danışıram? Oturmuşam, elə şey olar mənim yaxınlarım, əzizlərim, canım, ciyərim. Bu vəziyyətdə durum mən toylara gedirəm. Bir dəqiqə. Ağa Mirzə. Bəli. Səni mən qəşəng tanıyıram axı. Sənin nəsə bir xeyrin var ki gəlibsən burada. Mənim nə xeyrim olacaq burada? Bəlkə səni deyirəm o aşağıda. Türklər var ha arkadaşlar, bəlkə onlar göndərib ki, get Şəmini öldür, get orada sistemlə toqdan çıxar. Bak, sən nə danışırsan, mən öz dostumu öldürüm, sən nə danışırsan? Sənə yaxşılıq yoxdur, sizə yaxşılıq yoxdur, nə danışırsan öldür ki nə? Tanıyıram ben sənə. Mən sənə görə gedib 100 manatı xırdalıyıb, 100 dollar eləmişəm. Gedim dostlarımın yanına, sən də belə eləyirsən, gələ heç xeyrin görməyəsən. Yoxdur, sizə yaxşılıq yoxdur, Belə adamların hiç yanına gəlməsən yaxşıdır. Eşdirsən? Ağadadaş görürsün, ağadadaş. Ağadadaş. Deyirəm ağadadaş da, o meyxana. Odur. O Kərimin yanında yoxdur ağadadaş. Ay.